Allah, ya Allah, ya Allah, ya Allah. İlahi, əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Şəri olan hacətlərimizi rəva elə. Bu əllər ki, sənin dərgahına uzanıb əli boş naümid qaytarma. Kimlər ki, bizdən dua istəyiblər, hamısının hacətlərini rəva elə. Borcu olanların borclarını ödəməkdə onlara kömək elə. Bütün çətinlikdə olan, müşküldə olanların çətinliklərini öz qüdrətlərindən həll elə. İlahi, bizi bundan artıq bir-birimizə mehriban elə. Öz vəzifələrimizi tanıyıb o vəzifələrə əməl eləməyi bizə qismət elə. Gələn günlərimizi keçən günlərimizdən xeyirli elə. Ömrümüzün axırınacan bizə halal, minnətsiz ruzi mərhəmət elə. Qəbrin, qiyamətin, cəhənnəmin əzabından bizi hifz elə. İşğal altında olan torpaqlarımızı azad eləməkdə bizə kömək elə.